sizləri xoş gördük. Bugün Saz Söz axşamı yenidən dastan karvanını yola düzübdü və bu dastanımız Şirvan ənənəsindən gələcək. Onu sizə təqdim edən aşıqlarımızı mən indi sizə çatdıracağam. Sonra bu ətrafda söhbətimizi davam elətdirəcəyik. Əməkdar mədəniyyət işçisi, ustad aşığımız Ağamurad Şirvanlı və mənim tələbəm istedadlı gənc aşıq Elçin Rəşidoğlu sizlərə bu dastanı təqdim eləyəcək. Aşıq Ağamurad, zəhmət olmasa digər sənət yoldaşlarınızda təqdim eləyin, sonra dastana keçəcəyik. Mən ilk öncə dastan izləyicilərimizi salamlayıram. Bugün bizi dastan boyunca Balabanda çox mahir, klassik nəfəs alətlərinin ifaçısı Əbülxan qardaşımız ifa eləyəcək. Zərb alətlərində qoşanalara da Telman Ədilov, nağarada Aşıq Soltan Murad yadigarı Ramiz qardaşımız və dəmdə ikinci balaban ifaçımız da yəni sənətkar ocağından olan Aşıq Abbas Güləliyevin qardaşı oğlu Səyyaf qardaşımız, Səyyaf balamız bizi veriliş boyu müşahidə eləyəcək. Təşəkkür eləyirəm. Mən tamaşaçılara bildirmək istəyirəm ki, bugün təqdim olunan dastan ilk dəfə səsləndiriləcək. Xəstə Qasımın Şamaxı Səfəri. Əlbəttə, Xəstə Qasım dastanı böyük dastandır, o çox hissəli bir dastandır. Onun müəyyən hissələri var. Məsələn, Xəstə Qasıma vergi verilməsi ayrıca bir dastandır. Xəstə Qasımın Dağıstan Səfəri ayrıca bir dastandır. Bu xəttə Urmiya xəttindən gələn bir dastanda Xəstə Qasımın Urmiya səfəri və digər səfərləridir. Bugün sizə təqdim olunan əsas hissə Xəstə Qasımın Şamaxı səfəridir. Bu dastanla bağlı bir şey demək istəyirəm ki, Xəstə Qasım dastanı Azərbaycan Aşıqlar Birliyində 2-3 il bundan əvvəl nəşr olundu, çap olundu və aşıqlarımız da onu gördülər. Əlbəttə ki, əvvəlki dönəmin ustad aşıqları dastanın əsas hissələrini bilirdilər. Amma bizim çox dəyərli bir ustad aşıqımız bugün dünyasını dəyişibdir. Hüseyn Qoşqarlı vaxtı ilə 2018-ci ildə gətirdi bizə bir əl yazma təqdim elədi. Dedi ki, mən bu dastanı 1968-ci ildə təqribən 50 ildən də çox bir zaman keçir. Gəncəyə qonaq gələn Güney Azərbaycandan olan bir Kərbəlayıdan, Kərbəlayı Hüseyindən yazıya almışam. Və biz doğrudan da oxuduq, gördük ki, çox mükəmməl bir dastandır özün hissələri itibarilə və bunu nəşr elədik. Sonra mən Aşıq Ağamuradla bu ətrafda söhbət elədim ki, bir halda ki, buradakı əsas xətlərdən biri Şamaxıya bağlıdır, Xəstə Qasımın Şamaxı səfəridir. Bu hissəni hazırlamaq lazımdır və təqdim eləmək lazımdır. O, öz sənət yoldaşlarından birlikdə uzun bir müddətdir. Bu dastanın həmin bölməsini, yəni Xəstə Qasımın Şamaxı səfərini hazırlayıblar. Bugün sizlərə təqdim olunacaqlar. Xəstə Qasım 1702-ci ildə Təbrizin yaxınlığındakı Tikmədaş qəsəbəsində anadan olub. 78-ci ildə, yəni 1778-ci ildə 76 yaşında dünyasını dəyişib, onun məqbərəsi Tikmədaşda bugün də var, ziyarət olunur. Gələn ildə ustadın 320 illiyidir. Onun 320 illiyində yəqin ki, Aşıqlar Birliyi xüsusi şəkildə hazırlayıb təqdim edəcək. Çünki Azərbaycan aşıqlığının 3 böyük sənətkarı elə bilginən ki, 3 əsas sütun olaraq ortadadır. Bu Qurbanidir, Abbas Tufarqanlıdır və Xəstə Qasımdır. Aşıqlığın padişahı Abbas, vəziri Qurbani, vəkili isə Xəstə Qasımdır təsəvvürü də bu ənənədən gəlir. Biz bugün dastanı təqdim eləyəndə görəcəyik ki, buradakı hadisələr, xüsusən Xəstə Qasımın Şamaxı səfəri təqribən olmuş hadisədir. Bu, elə bir zamanda baş verir ki, Azərbaycanın müxtəlif yerləri birdir, vahiddir. Şah Abbas zamanında, Şah Abbasın göstərişinlə o, belə deyək ki, dini işləri yerinə yetirmək üçün Şamaxıya göndərilir və bir müddət burada qalır, çalışır. Onun həm aşıqlarla, həm də din adamlarınla çox yaxın münasibətləri olur. Mən bir şey demək istəyirəm. Bugün, yəni hətta keçmiş zamanda da istənilən Şirvan aşığını məclisə çağıranda onlar məclisin əvvəlində mütləq Xəstə Qasımdan sözlər oxuyurdular. Bu səbəbsiz deyil. Çünki Xəstə Qasım
Şirvan aşıqlığının belə deyək, bir ənənə kimi formalaşmasında, irəliləməsində çox mühüm rol oynayıbdır. Bu səbəbdən də istənilən Şirvan aşıqlığı repertuarında Xəstə Qasımın Ay High Five təzisindən tutmuş ən müxtəlif ustadnamələrinə qədər hamısı dillər əzbərindədir. Sıradan olan sadə cəmaatın da dilində Xəstə Qasımın sözlərin olması səbəbsiz deyil. Vaxtı ilə 19-cu yüzillikdə Mahmud Mahmudbəyov Şamaxı qəzasında Pircan mahalında orada Aşıq Oruç böyük ustad olubdu. O elə bilginən ki bu ya, bizim böyük ustadımız Aşıq Yanvarın sənət şəcərəsinin başında duran bir adam olubdu. Ondan Molla Qasım dastanını yazıya alıb və həmin Molla Qasım dastanı da Xəstə Qasımın dastanıdır. Sumonpik məcmuəsində, sonralar Kaspi qəzetində həmin dastan çap olunub. O dastandakı əhvalatlarla, hadisələrlə rus dilində də o mətnlər şübhəsiz Mahmud Bəy onları rus dilinə çeviribdi. Müqayisə ediləndə görürük ki, bizim əlimizdə olan bu Hüseyin Qoşqarlı'nın təqdim elədiyi dastan variantı arasında çox yaxınlıq, doğmalıq var. Onları bir daha bugün biz aşıqlarımızın ifasında görəcəyik. Bu hadisələr təqribən bir 50%-dən çox avtobiografik səciyyə daşıyır. O mənada gələcəkdə Xəstə Qasımın belə deyək ki, o həyat yolunu, portretini işləyərsən, avtobiografik material olaraq bu dastandan da istifadə eləmək mümkün olacaq. Mən istəyirəm ki, vaxtı uzatmadan sözümüzü aşıqlara verək. Onlar öz dastançılıq ənənələrinə uyğun olaraq Peşrovdan ta Müxəmməsə qədər bu yolu geçsinlər. Buyursunlar. Şirvan Aşıq Məktəbinin adət ənənəsi üzrə dastançılıq yaradıcılığında da ilk öncə ustadlarımız məclisi Peşrovlarla açıblar. Peşrov da irəlidə gedən məclislər müqəddimə başlanğıc deməkdir. Biz də çox nadir hallarda ifa olunan yayma Peşrovsunu inşallah qulluğunuza ərz eləyək. Dastanlarımızı seyr edənlərə can sağlığı, işıqlı həyat yolları arzu eləyək. Boşalıbsan 90 yolla dolan dünya. Çarın gelen konar konan köç.
Zatlar məclisə varid olarkən ustadnamə deyirlər. Biz də bir ustadnamə deyək, bizi dinləyənlərin könülləri şad olsun inşallah. Səhər tezdən əzmi gülşən eylədim, qəm məni çulğadı ay hayıf hayıf. Aşıq deyər ay hayıf, kimlər ola ay hayıf. Səninlə mən sevişdim, ayrı düşdüm ay hayıf. Bağban oldum, bağ bəslədim çi fayda, dərmədim güllərin ay hayıf hayıf. Sərrafın dəstində nə dana gördüm, mürğü dəhanində nə dana gördüm. Aşıq nə dana gördüm, xalım nə dana gördüm. Tülək tarlan tuş oldu, axır nadana gördüm. Cövhəri verdilər, nadana gördüm, bilmədi qiymətin ay hayıf hayıf. Oxudum dərsimi çıxdım Yasinə, İgid olan ixlas bağlar Yasinə. Aşıq dəyər Yasinə, namərd boynun yasına. Nanəzibə söz demə, ya inciyə yasına. Xəstə qasım ölüb gedər Yasinə, eşidənlər deyər ay hayıf hayıf. Bəli mənim əzizlərim, dastanımız o yerdən binə götürür ki, ustadlar belə söyləyirlər ki, Xəstə Qasım Qara xanla İsfahandan tikmədaşa döndülər. Qasım yuxu aləmində sevgilisini, butasını görüb şirin-şirin söhbət edə-edə danışırdılar. Səhər açılır, üzünüzə xeyirli sabahlar açılsın. Dastanlarımızı seyr edənlərə xoş günlər arzu edək. Səhər tezdən Xəstə Qasım yuxudan oyananda atası qərib kişi soruşdu, ay oğlu, yuxuda kimlənsə danışırdın, o kim idi? Qasım sazın köynəyindən çıxartdı, zilin zilbənin bəm sinəsi üstünə müstəcəm eləyib, götürüb görək qabustanı üstündə atasına necə dedi bizə qulluğuza ərz eləyək, eşilənlərə can
xəstə qasım üzmə damənlən Əli aləm zərdə demişəm bəli ala gözlər və heyran olduğuma mənim balam ey Bir ismini yəlidi bir ismin bəli yaz yazım özləm ah qurba İsmini yeldi bir ismin beli Cami Külhan derdi tez bile eli Aşığına açar ağlama, halına açar ağlama Kapı bağlayan tanrı elbet açar ağlama Söz tamama yetti, xəstə Qasımın atası qərib kişi soruşdu, oğul, mənzilin harayadır, götürüb görək, usta Əbülxan, baxçaların var olsun, alma, heyvanlar olsun, həmişə çalıb çağırasan, barmaqların var olsun. Şirvan şikəstəsi üstündə aşıq elçin, gəl hər ikimiz meydanı saza sözə verək, bu dastanımızı dastan diziləcilərimizə. Saz söz axşamın xiridarlarına layiqınca çatdırmağı özünüzə borcu bilək. Halalım yok sinem üstte saç döşeyem Kardeşim en yok kabrim üstte taş döken Kardeşim en yok kabrim üstte taş döken Hasta casa.
çəkilibdir gülabım. Cədvəl kəş Quranım 40 cüt kitabım. Cədvəl kəş Quranım 40 cüt kitabım. Düzün zərli qələm danım necə olam eynəy adər buna. Dıqım adər buna. Dıqım İşlənlər söz tamam oldu. Deyir ki, qarşısın alar hədəni. Qərib kişi deyir, yolundan saxlar gedəni. Ay oğul, mənəm deyən sərkərdəni öz atından indirər söz. Sənin danışdığından, sözündən, söhbətindən bir şeyə başa düşmədim. Nəyi deyirsən, kimi deyirsən, kiminlə danışırsan, bir açıq saçıq danış, bir şeyə başa düşüm. Götürüb görək atasının cavabında. Daha nələri xəyalından keçirdi xəstə qasın. Ağır müxəmməs havası ilə usta Əbülxan.
söz tamama yetdi mənim əzizlərim. Xəstə Qasımın atası qərib kişi anladı ki, ağası oğluna badə içilibdi. Dedi, oğlu, ata nəsiyyəti ilə bahəm, Allah göndərən Quranın kəlamından sənə xeyir dua verirəm. Sevincək olan atasının bu sözündən ruhlanan xəstə Qasım, zarıncı gəraylı ilə götürüb görək, sevgilisi necə vəsb edərik. Şəkər olar qənd olan Bəstə görəndə aşıqı eyliyə xəstə ayəm aley Çoxdan axtarıram, çoxdan ey axtarıram Bir elə kəstə işarə anlıya dərdimə Keçərəm zannanəm Rəngi artıq ola güldə reyhanlan Rəngi artıq ola güldə reyhanlan Zülflər boynuma bir kəmən donayan Xəstə Qasım dedi, oğul, hansı məkana getsən özünü öymə, sadə gəz, sadə dolan, çalış yaxşı adamlarla otur, dur, ülfət qıl, yamanlardan uzaq dur. Və götürüb görək sevgi aləmində gördüklərin qodamın şəstə üstündə öz sevgilisin butasın necə vəsb edir, biz də qulluğuzda ərz eləyənlər, Eşidənlər şad və xoşbəxt olsun.
Tamama yetdi. Xəstə Qasımın atası dedi ki, oğul könül sevən göyçək olar. Atasının verdiyi bu xeyir dualara, nəsihətlərə görə alıb görək. Xəstə Qasım döymə kərəmi ilə daha nələri xəyalına gətirdi. Aşıq etsin. Eşidənlərimizin qulluğunda ərz eləyək. Dinləyicilərimizə, bizi seyr edənlərə can sağlığı arz edək bir daha. Üstəyir Xan, döymə kərəmi. Aşığın sözü də var, kebabın közü də var. Boşa nağara çalanla nağaraçıdan ehtiyatlı olay Əbilxan. Vallahi onların ikisinin gözündə var. Neynə, neynə atır.
açıq ol, cömert ol, alçaq ol günəmə. Açıq ol, cömert ol, alçaq ol günəm. Demə varım çoxdur, pulum yaxşıdır, neynəy. Neynəy, neynəy, adədma, aldırma gözləri. Çünkü yamanattan ölüm yaxşıdır ar. Əziz eşidənlər, söz tamama yetdi. Xəstə Qasım Şamaxıya öz sevgisinin dalınca getməli idi. Bu tərəfdən də İsfahanda oturan Şah Abbas fərman verdi ki, hər obadan 2-3 molla cəm edilib İran ölkəsindən Turan ölkəsinə göndərilsin. Tikmədaşdan da Xəstə Qasım və başqa mollalar yola düşməli idi. Yol üçün tədarük gördülər. Qasım dağlara, çaylı, çeşməli, allı, güllü yaylaqlara nəzər yetirdi. Sinəsi dəmirçi kürəsinə döndü. Üzünü dağlara tutub, götürüb görək orada ayaq şəşənci ilə nədir? Biz de tarafından arz eləyək, eşidənlere can sağlığı arz eləyək. Obalarımız səf-səf olub yüklənir, başı ala qarlı dağlar alındı. Obalarımız səf-səf olub yüklənir, başı ala. Aşnanın sirrini verirsen ya da Şamamanı derdirirsen xor ya da Şamamanı derdirirsen xor ya da Sebze bostan sarı tağlar qalindi Sebze bostan sarı tağlar qalindi Sebze bostan sarı tağlar qalindi Yola düşən anda Bəyzadə geyimli, şux qamətli cavan bir oğlan din adamlarına yaxınlaşıb salam verdi.
Və İsfahana gedən yolun səmtin soruşdu. Xəstə Qasım gördü ki, bu oğlan qəribdir, qonaqdır. Azərbaycan xalqının da gözəl adət-ənənələrindən biri qəribə qonağa hörmətdir. Ən gözəl xalı gəbəli döşənəcəkli otaqlarımız, ləziz xörəklərimiz, lətif meyvələrimiz kimə məxsusdur qonaqlara? Şübhəsiz ki, bu qonaqpərvərlik də Xəstə Qasımda vardı. Oydu ki, bildi ki, bu cavan oğlan, yəni hansı məkandan gəlməsin bu cavan oğlanın götürüb görək necə xəbər alır. Orta şəşəngi üstündə biz də qulluğuza ərz eləyək. Söz tamama yetdi, Bəyzada oğlana yol salxıb, İsfahan səmtinə yola salmaqda olsunlar. Mollalar İran ölkəsindən Turan ölkəsinə yetişir. Bölgüdə Xəstə Qasımın mənzili Şamaxı şəhərinə düşdü. Xəstə Qasım Şamaxıda Allahın evində qalmaqda olsun. Sizə kimdən deyim? Səməd bəydən. Səməd bəy Şamaxının ən varlı-çarlı adamlarından biriydi. Elm kitab görmüş adamıydı Səməd bəy. Ağıllı, kamallı qızı Sənəmi də oxutmuşdu. Eşitdi ki,
Şəhərə təzə molla gəlib, dedi, aparım qızımı bir neçə ildə bu mollanın yanında oxusun, biliyin, savadını artırsın, kamilləşsin. Səməd bəy qızı sənəmi götürübən gəldi mollanın yanına, yəni Xəstə Qasımın məktəbinə salam verdi, salam aldı. Sənəm Xəstə Qasımı görən kimi gül camalına, ərz halına nəzər diqqət yetirdi. Gördü rüyada söhbət elədiyi oğlandı. Sakit, səssiz, səmirsiz, heç bir danışıb dinmədən çəkilib kənarda durdu. Qızın utancaqlığını görən Xəstə Qasım soruşdu ki, bu qız oxumağı bacarırmı? Səməd bəy cavab verdi ki, çox yaxşı bacarır, 2 il oxuyub. Xəstə Qasım dedi, elə isə onda mənim cədvəlkeş Quranımı oxusun. Sənəm Bismillah deyib Quranı ələ aldı. Elə gözəl həvəslə, elə gözəl şirin avazla oxudu ki, gəl görəsən. Və Xəstə Qasım qızın səsini eşidən kimi bildi ki, yuxu aləmində söhbət elədiyi qızın səsidir. Təbi coşa gəldi, götürüb görək, Mirzə Bilalın bəstələrindən necə ərz elədi, yəni mən bu havacatı Telli Şirvan adıyla eşitmişdim. Böyük sənətkarımız, ustadımız Mirzə Bilalın 2 il bundan öncə dünyasını dəyişən evladı, oğlu Ağa Şəfi əmi söhbət edirdi ki, düzdür, bu havacat Şəşəncilər ailəsinə mənsubdur, amma atam Mirzə Bilal buna Telli Şirvan deyirdi. Biz də qulluğuza ərz eləyək, götürüb görək, sevgilisin, butasın görüb necə cuşa gəldi, Çamaxı şəhəri ola, saz söz meydanı, şeyxlər, ozanlar, dədələr, pirlər, alilər torpağı, danışa bilməyənin də vay halına qulaq asa bilməyənin. Bir nazənin sevdiyim məktəbxanadan, bir nazənin sevdiyim məktəbxanadan, haqşalanın dilə əzbərdən oxudum, haqşalanın. O səbəbdən könlüm düşməz həvəsdən Tovuz kimi səda verir qəfəsdən Tovuz kimi səda verir qəfəsdən Bülbül kimi xoş avazdan oxudu Bülbül kimi xoş avazdan oxudu Əziz işlənlər, Xəstə Qasım dediyi kəlamları, kəlmələri sənəm elə gözəl ipə sapa düzdü, elə gözəl xətlə yazdı ki, elə bil incidir, sədəfdir, mirvarıdır, sanki muncuq düzülüb. Xəstə Qasım gəlib xətdə yazıya baxdı, suşa gəldi, təbə gəldi.
götürüp görək aran gözəlləməsiyle sevgilisinin boyun tamaşa eləyib necə vəsf elədi qulluğuzda ərz eləyək usta Əbülxan. Qəribliyi də mənə həmdəm olan yar, qəribliyi də mənə həmdəm olan yar, bir bər gəl ayarlarım qurban, bir bər gəl ayarlarım qurban. Şikəstə könlüm başına heyran olmağa, dolanıp başına heyran olmağa, ala gözlü yara mehman olmağa, ala gözlü yara mehman olmağa, fəş döşəmiş otaqların qurbanı, fəş döşəmiş otaqların qurbanı, fəş döşəmiş otaqların qurbanı. Tamama yetdi, sənəmin adı məktəbə yazıldı, günü gündən dərsə gələn uşaqların sayı artmağa başladı. Bir gün səhər tezdən qızlar al yaşıl geyinmiş məktəbə gəlirlər. Qızların içində sənəm xəstə Qasımın gözündə huri mələk kimi görünürdü. Bir neçə şeir sözü dedi, vaxt məhdudiyyətli nəzərə alıb, yəni dastan verilişimizin qənaətinə görə, yəni o sözlər demək iqtidarında olmadığımıza görə, yəni bir neçə burada şeirlərdən istifadə edir. Qızlar Xəstə Qasıma deyir ki, ay molla, maşallah sizin şairinizdə varmış. Qızların sözünə cavab olaraq Şakir gözəlləməsi ilə bir tədris qulluğunuzda ərz eləyək inşallah. Payız derdim, kuş möhnətim, yaz qəmim. Payız derdim, kuş möhnətim, yaz qəmim. Hicran çatlar etdi, yayılan məni. Götür qələm sərxətdimi, yaz məni. Götür qələm sərxətdimi, yaz məni. Sensiz getmem behiştemen aramen. Sensiz getmem behiştemen aramen. Tezim kaldım koynunda çınaramen. Tezim kaldım koynunda çınaramen.
sərxoş yaylan məni, niyə atar sərxoş yaylan məni, niyə atar sərxoş yaylan məni? Söz tamamı yetti, yani sevgi, məhəbbət. Xəstə Qasımla Sənəm xanımın arasında olan sevgi, məhəbbəti atası Səməd bəy də duymuşdu, bilirdi. O idi ki, gözəl bir məclis təşkil elədi. Ülamələri, alimləri, şeyxləri, ozanları, ali insanları həmin məclisə dəvət elədi. Xəstə Qasımın həm dindarlığın, həm şair aşıqlığın təsdiq eləmək üçün gözəl bir məclis təşkil elədi Şamaxı şəhərində, öz qəsri sarayında. Və vaxt o vaxt idi ki, İsfahanda oturan Şah Abbas fərman verdi ki, Turan ölkəsində olan mollalar İran ölkəsində qaytarılsın. Və fərmanın bir nüsxəsin vəziri Vəzir Allahverdi xana verdi. Vəzir Allahverdi xan da fərmanın bir nüsxəsin Səməd bəyə çatdırmaqda olsun. Səməd bəy də gözəl bir məclis təşkil elədi. Çaldılar, çağırdılar. Üç gün, üç gecə Sənəmlə Xəstə Qasıma toy elədilər. Al çırağban bəzənmiş paytonlarla Turan ölkəsindən İnan ölkəsinə yola saldılar. Onlar orada xoşbəxt olmaqda olsun. Xalqımızın, elimizin, obamızın Allah toy günlərini əski eləməsin. Və məclisə qonaq gəlmiş gözəl bir aşıq, yəni duvaq qapama müasir sözdür. Keçmiş aşıqlar elə dua qapama deyirdi. Yəni məclisi xeyrduya ilə başa yetirmək, qapamaq. Oydu ki, dodaq dəyməz bir müxəmməs ifa eləyək, xeyrdua verək biz də. Allah elimizə, obamıza, xalqımıza xoş günlər, toylu qısatlı günlər qismət eləsin. Amin inşallah. Şad eylə yar gəlin, can dedicə can eşidək, həyatınla yar gəlin, aldı yarın ax sinəlin, ələ dəysin dar gəlin. Yar yar yardan çıxaraq, hər dərdi azar gəlin, hər dərdi azar gəlin. Maşallah. Çəkər, arı yenə şana gələr, əl dəyəndə yəllərinə, həyat zəlim xana gələr. İki canın həraləti, seleylə yər qar gəlin, seleylə yər qar gəlin. İki canın həraləti, seleylə yər qar gəlin, seleylə yər qar gəlin. İki canın Seleylə yer qar gəlin, seleylə yer qar gəlin. İki canın həraləti, seleylə yer qar gəlin.
çox var olasınız. Mən ürəkdən təşəkkür edirəm. Həqiqətən Aşıq Ağamurad artıq usta sənətkardır və Elçin Rəşidoğlu da ustada uyğun şəkildə dastanda o mövqeyini gerçəkləşdirdi. Əbilxan da Balabanla öz işini gördü. Digər ifaçılarımız, Ramiz də, digər qardaşlarımız həqiqətən çox maraqlı dastan gedişatını təmin edən o zərb məqamlarını da gerçəkləşdirdilər. Hamınıza ürəkdən təşəkkür edirəm. Şübhəsiz ki, Xəstə Qasımla bağlı olan dastan təkcə bu səfərdən ibarət deyil. Onun bir çox səfərləri var və ümumiyyətlə bu səfərlərin içərisində Xəstə Qasımın dərin fəlsəfi yükü, onun şeirlərindəki poetik incilər qədər də dərin fəlsəfi mətləblər öz əhatəsini tapıbdır. Zaman içərisində mən ümidləyəm ki, Təbriz Qaradağdan aşıqlarımız gələcək, Urmiyadan aşıqlarımız gələcək. Orada Xəstə Qasımla bağlı olan səfərlər, onunla bağlı olan mətləblər də onların da söylədikləri dastanlarda bizlərə təqdim olunacaq. Bir daha aşıqlarımıza təşəkkür edirəm. Yenidən sizlərlə xoş günlərdə, dastanlı günlərdə görüşmək arzusundan sağ olun, sağlıqla qalın.